sol bazı və sol bud nahiyəsinin kəsilmiş-deşilmiş xəsarəti ilə Şəmkir Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Dərhal əməliyyat edilən yaralının vəziyyəti orta ağırdır. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Xəstə Ədilzadə Tapdıq, Rasim oğlu 1999-cu il təvəllüdlüdür. Dünənki tarixdə şöbəyə sağ bazının arxa səhətinin, sağ dirsək nahiyəsinin və sağ sarğının 2 ədəd kəsilmiş, deşilmiş yaraları hemorrag şok diaqnozuna daxil olub. Xəstədə təcili olaraq əməliyyata götürülüb, qanaxma dayandırılıb, hal-hazırda müalicəsi stasionara davam etdirilir. Hal-hazırda xəstənin həyat təhlükəsi yoxdur. Göygöl sakini isə yıxılaraq xəsarət alıb. Hadisə rayonun Çaykənd kəndində qeydə alınıb. 36 yaşlı İskəndər